Salam əziz və dəyərli izləyicilər. Bu gün sizə yeni Yasamalda Jasmin Park yaşayış kompleksində üzü həyət istiqamətinə baxan binaların birində 2 otaq studiyo 73 kvadrat təşkil edən mənzilimizi təqdim edirəm. Gördüyünüz kimi mənzilimiz tam təmirli, gir yaşam mənzildir. Mənzilimizin aylığı və ilkin ödənişi barədə sonunda məlumat verəcəm. Ona görə videonu sonuna da izləyin. Gördüyünüz kimi mətbəx mebelimiz yığılıb, qaz quraşdırılıb, aspirator quraşdırılıb. Tam yaşayışlı, gir yaşam mənzildir mənzilimiz. Bura mənzilimizin zal studiyo hissəsidir. Gördüyünüz kimi aboylar vurulub, pol patolog hazır. Qapılarımız plastik qapı pəncərələrimiz qoyulub. Bura mənzilimizin giriş qapısı hissəsidir. Gördüyünüz kimi burada kermogranit istipolla təmin olunub. Burada yerləşir hamam sanuzel otağımız. Aksesuarlar sizlik olacaq. Asma tavan, istipol, kafel metlaq hər biri ilə təmin olunubdur. Mənzilimizin hamam sanuzeli. Gördüyünüz kimi. İndi isə keçirik mənzilimizin yataq otağı hissəsinə. Bura isə mənzilimizin yataq otağı hissəsidir. Gördüyünüz kimi həm zal studiyodan, həm də yataq otağından eyvana çıxışımız mövcuddur. İndi isə gələk qiymət məsələsinə. Mənzilimizin ilkin ödənişi 35 min manat, 2 otaq studiyo 73 kvadrat təşkil edir. Aylığı isə 20 il ərzində 1660 manat düşür.